İrəvan Ağsaqqallar Şurasının iclasında əlbəyaxa dava düşüb. Bu barədə erməni mediası məlumat yayıb. Kadrlar sosial şəbəkələrdə də paylaşılıb. Dava noyabrın 21-də İrəvan Ağsaqqallar Şurasının iclasında Respublika Partiyası fraksiyasının rəhbəri Ani Xaçatryanın çıxışı zamanı baş verib. Söz davasına çıxan deputatlardan biri Ani Xaçatryan tribunadan enib yerində əyləşməyə gedərkən onun üstünə stəkandan su atıb. Cavab olaraq Xaçatryan da həmin üzvün üstünə su töküb. Bundan sonra iclasda mübahisə daha da böyüyüb. Nəticədə İrəvan meri Tigran Avinyan bütün mikrofonları söndürməyə əmr eləyib. Avinyanın göstərişi ilə canlı yayım da dayandırılıb.